Dünən sənətçimizin qızı Gülşənin xına mərasimi nəhayət ki baş tutdu. Bugün isə bir çoxlarınız səbirsizlə gözləyirdiniz. Gəlindən çox Elza xanımın geyimi, saç düzümü sizi maraqlandırırdı. Odur ki, əməkdaşım Xeybət Heydarovun ekskluziv video materialını sizə təqdim edirəm. Daim saç düzümü və geyimləri ilə ətraf aləmə meydan oxuyan, bəzilərinin fikrincə hətta səhnəmizin Lady Gaga'sı olan əməkdar artist Elza Seyidcahan qızı Gülşənə xına yaxdı mərasimi keçirdi. Maraqlı məkanda baş tutan mərasim qeyri-adi görüntülərlə yadda qaldı. Gülşənlə Elxan Əlisatovun xeyir işində aparıcılığı Fatimə Fətəliyeva etdi. Uğur böcəyini, bizim uğur böcəyimiz. Həmçin Elza xanımın həmkarları onu bugün münasibəti ilə də təbrik etdilər. Allah xoşbaxt eləsin, Elza gözü dolusu görəsən, oğullu uşaqlı olsun. Həqiqətən də Elza xanım üçün bugünləri çox xoşbəxt bir gündür. Çünki mən də bir qız anasıyam və biləyəm ki, onun həyəcanı nələrə, nələrə çatırdı, yəni ki, desəm də sözlə bunu mümkün deyil. Belə bir gündə Elza xanımın hislərinə şərik çıxmaya bilməzdik. Odur ki, əməkdar artistin fikirlərini də öyrəndik. Çox xoşbəxtəm, çox çətinliklə bu xoşbəxtliyə nail olmuşam. Çünki mən hər zaman deyirəm ki, doğrudan da analar çox zəhmət keçdilər, çox qayğı əzab keçdilər. Çünki evladı Allah ana bətinlə bəxş edəndə o gündən analar əziyyət çəkirlər, zəhmət çəkirlər. Cütlüyün toyu avqustun 24-də başlayacaq. Biz də Şovbiz adından yeni həyata birgə qədəm qoyan cavanları təbrik edirik.